Orxan müəllim, self-study ilə hazırlaşıb beynəlxalq imtahanlardan yüksək nəticə almaq mümkündürmü? Çox maraqlı və mənə tez-tez soruşulan suallardan biridir yoldaşlar. İlk öncə aydınlıq gətirək, beynəlxalq imtahanlar dediklərinə nəzərə tutulur. Bu günləri ən məşhurlarından IELTS, TOEFL, Duolingo və buna bənzərləridir. Və əksər hallarda bu imtahanlar onun üçün verilir ki, siz xarici ölkələrdə gedib rahat ingilis dilində təhsil ala biləsiniz. Zamanında mən də bu imtahanlardan IELTS, TOEFL-dan nəticələr əldə etmişəm. Lakin bir həqiqət dəyişmir ki, yalnız bu imtahanlara fokuslanıb və yalnız bu imtahanın nəticələri ilə xaricə gedirsinizsə, ola bilər ki, universitet daxilində burada qazandığınız dil bilikləri isə kömək edər. Lakin universitetdən kənarda olduqda isə o ingilis dili çox da IELTS-də öyrəndiyiniz ingilis dili kimi deyil. Baxın yoldaşlar, istənilən halda IELTS-də də keçdiyiniz ingilis dilidir, self-study ilə də elədiyiniz ingilis dilidir. Lakin biz bilirik ki, hər dildə dilin rəsmi və qeyri-rəsmi üslubları vardır. Məsəl üçün Azərbaycan dilində də belədir. Siz televiziyaya baxdığınız zaman orada sizə təqdim olunan, tutaq xəbərlər verişində təqdim olunan Azərbaycan dili bizim gündəlik məişətdə danışdığımız Azərbaycan dili deyildir. Bu günləri siz IELTS imtahanına hazırlaşmamışdan öncə bilirsiniz, kurslarda, mərkəzlərdə, fərdi müəllim yanlarında müəyyən şirkətin level kitablarını adlamaq məcburiyyətindəsiniz. Deyək ki, məsəl üçün, ad çəkək, Headway, Speak Out, English File, buna bənzər kitablar götürüb, ta beginner-dən başlayırsınız, kitab-kitab, elementary, pre-intermediate, intermediate, hətta upper-a qədər gedib çıxa bilərsiniz və daha sonra artıq IELTS hazırlığı başlanılır. Əlbəttə ki, self-study ilə siz real ingilis dili öyrənəcəksiniz, mən bunu həmişə deyirəm və xüsusilə mənim təklif etdiyim paketlərdə biz daha çox üstünlük veririk dinləməyə və danışığa. Yəni prosesin 90-95% bunun üzərindədir və təbii ki, hətta məndə paket qutaran insanlar çox rahatlıqla sonradan ən azı IELTS-da 4 seksiya var, bilirsiniz, oxumaq, yazmaq, dinləmək və danışmaq. Bunlardan ikisi, danışmaq və dinləmə çox yüksək səviyyədə olacaq. Oxumaq və yazmağa gəldikdə isə dostlar, baxın, yazmaq ümumiyyətlə doğrudan xüsusi bir bacarıq tələb edən məsələdir. Hətta bu günləri mən Azərbaycan dilində sizə bir mövzu versəm və desəm yazın, siz hər biriniz bəlkə danışdığınız qaydada yazacaqsınız ki, o da sayılmır. Yəni yazının xüsusi bir üslubu var, növləri var. Məsələn, IELTS-da mən xatırlayıram, özüm də dərslər keçmişəm, discussion essay var, opinion essay var, advantage, disadvantage essay var və s. çoxdur yəni növləri var. Hər biri barədə siz məlumatlı olmalısınız, çoxlu praktikalar edib sonra onu təqdim etməlisiniz. Ona görə də burada xüsusi hazırlıq tələb olur. Oxumaq qaydaları da bu şəkildədir. Düzdür, self-study-ni qutarana qədər mən xeyli özüm şəxsi tövsiyələrimi verirəm. Readinginiz də yüksək səviyyəyə çatır. Onda rahatlıqla gedib siz IELTS-da yüksək bal yığa biləcəksiniz. Amma yazıda bəli sizə ehtiyac olacaqdır ki, müəyyən bir müəllimlə müəyyən müddət işləyəsiniz. Bəzən sual verirlər ki, bu necə ola bilər? Mən self-study-də axı ingilisini öyrənirəm, o zaman niyə IELTS-a hazırlaşım? Baxın yoldaşlar, Azərbaycan dilində də belədir əslində. Biz hər birimiz 11 il Azərbaycan dilində oxuyuruq və Azərbaycanda yaşayaraq Azərbaycanı mükəmməl öyrənirik. Düzdür? Amma Azərbaycan dilindən müəllim yana gedirik və məktəbi qutarı buraxılış imtahanlarında da, yəni universitetə qəbul olmaq üçün biz Azərbaycan dilindən test veririk. Bəzilərimiz kəsilirik, bəzilərimiz keçirik, bəzilərimiz aşağı yuxarı ballar yığırıq. Görürsünüz, yəni bu o demək deyil ki, sən Azərbaycan dilini bilirsən, sən Azərbaycan dilində bütün testlərini akademik səviyyədə yaxşı işləyəcəksən. Ona görə burada xüsusən ki, bu bacarıqdır. Bunu öyrənmək lazımdır. Bax, ingiliscə də eyni qaydadadır, IELTS bir bacarıqdır. Ona görə self-study işləmək bəli sizi çox irəli aparacaq, xüsusilə danışıq və dinləmədə yüksək nəticə alacaqsınız, amma yenə də bir neçə ay IELTS-a hazırlaşmaq ehtiyacı olacaqdır yoldaşlar. Ümid edirəm faydalı oldu. Hər birinizə uğurlar.